Dostlar, hazırda Xanalıq istiqamətindən Qəçiriş kəndi istiqamətindən, daha doğrusu Qəçiriş meşə istiqamətində gedirik. Görürsüz, ötən gündən qar yağıb, hər yer ağappaqdır. Qubanın rayon mərkəzində 3 cm-cən yağmışdı, amma artıq görürsüz, gün çıxır və qar çox güman ki, artıq sabaha yalnız bu hündür ərazilərdə qalacaq. Yol buzludur, düzdür, qum, buz qarışığı, səhvli bir yolda arası əməkdaşları tərəfindən bax. Qarşımızda gedən desin, onları bayaqdan saxlayıb. Saxlayırlar qum topalarından, qum atırlar yora, bir ağır texnika da var idi. Buna belə yol, yəni asfaltın üzəri buzdur. Kim ki gəlsə bu istiqamətdə ehtiyatlı olsun, qarı görüb dincəlməyə gələnlər çox olur, amma mütləq nəzərə alsınlar ki, yol sürüşkən. Bu da mənzərəli Qəçirəş. Burada qutab pişirirlər. Gözəl mənzərələr artıq. Dünən ötən gecə amma yol pis olmuşdu. Xüsusilə Qusardan Qubaya gələn istiqamətdə yoxuşlarda yolda vəziyyət yaxşı deyildi. Dövlət yol polisi əməkdaşlarının və yol idarəsinin nümayəndələrinin müdaxiləsindən sonra yolda ilişib qalan maşınlara kömək ediblər. Səhərə yaxın artıq gecə də işləyib, səhər yollar açıqdır bütün istiqamətlərdə. O cümlədən Xınalıq istiqamətində də yol açıqdır. Mənzərə isə çox gözəl, düzdür. Bugün birinci gündür, hamısı iş başındadır. Bazar günü olsaydı, Alşəmbi bazarla əla olardı. Amma yəqin ki, yeni ilə Quba qarlı olacaq. Qəçiriş meşəsi bitir, qışda ağappaq qarı ilə, yayda yaşıl tunel, payızda qızıl payız ilə məşhur olan Qəçiriş meşəsi. Qubanın turizm simvollarından biri. Bu qədər çəkdik ki, biz gördük, siz də baxıb mənzərədən zövq alasınız.